Bağçılarımız ənənə boğçası efirdədir. Bu dəfə biz sizi İndoneziyadan salamlayırıq. İndoneziyanın ən böyük şəhəri və paytaxtı, eləcə də dünyanın ən böyük 12-ci şəhərlərindən biri olan Jakarta'dayıq. Bugün biz sizə Jakarta'da yaşayan Javalıların toy və adət ənənələrini nümayiş etdirəcəyik. Diqqətiniz bizdə olsun, yaxın 45 dəqiqə ərzində bizimlə olun. Biz Jakarta'nın Metan mərkəzində dayanmışıq. Menjadi yang kau mau, aku mencoba. Toy artık başlayır, məclis davam edir. Oğlan kızın atasına razılaşandan sonra vəd verir ki, kızla yaxşı baxacağım. Vücut əti adət ənənəsidir ki, güllərin arasına yumurta qoyurlar və bəy bu yumurtanı sındırır ki, yəni mən qızın nəslini qəbul edirəm. Jakarta İndoneziyanın ən böyük şəhəri və paytaxtı, eyni zamanda dünyanın ən böyük 12-ci şəhəridir. Əhalisi təqribən 8 milyon nəfərdir. İndoneziya əhalisinin böyük əksəriyyəti müsəlmandır, yəni 87,5% müsəlmanlar təşkil edir. Hazırda biz Jakarta'nın Metan mərkəzində dayanmışıq. Arxada gördüyünüz bu Manas abidəsidir. Jakarta'nın mübarizəsini əks etdirən simvoldur. 115 metr hündürlükdə olan güllədir və o güllənin içində lift yerləşir. Liftlə gələn turistlər yuxarı qalxır və şəhərin ümumi panoramasına tamaşa edə bilirlər. Jakarta şəhərin tarixini və təbii özəlliklərini əks etdirən bir sıra əsərlər və məkanları görmək mümkündür. Bunların ən başlıcası milli abidədir. Paytaxt Jakartanın mərkəzində yerləşən bu abidə İndoneziyanın azadlıq mübarizəsinin simvoludur. Monas azadlıq meydanının tən ortasında, prezident sarayının qarşısında, İstiqlal məscidinin yaxınlığında yerləşir. İndoneziyanın ilk prezidenti Sukarno'nun təşəbbüsü ilə 1961-ci il avqustun 17-sində tikintisinə başlanıb və 1975-ci il iyulun 12-sində açılışı olub. Tiada guna hidup selalu berduka cita, mari bergembira, hey! Gembira bersama, hey, hey! Mari bergembira bersama. Buang saja masa lalu, janganlah ragu-ragu, ikut bersamaku. Bukalah mata, lihat dunia. Abidənin quruluşunu keçmiş zamanlarda düyünə açmaq üçün istifadə edilən alu və lisung deyilən alətə bənzədərək tikiblər. Tikilinin zirvəsi alov şəkillidir. İlkin mərhələdə 35 kilo qızıl olmasına baxmayaraq müstəqilliyinin 50-ci il dönümündə, yəni 1995-ci ildə qızıl əlavə edilərək 50 kilo olub. Tikili İtaliya mərməri ilə örtülüb. Çox təəssüf ki, indi biz gülləyə qalxa bilməyəcəyik, çünki hazırda orada təmir işləri gedir. Təxminən 200 milyon əhalisi və 17 mindən çox adanı əhatə edən ərazisi ilə İndoneziya Asiyanın iqtisadi baxımından sürətlə inkişaf edən ölkələrindən biridir. Bu sürətli inkişaf Jakartanın ümumi görünüşündə öz əksini tapıb. Paytaxt Jakartanın rəngarəngliyi, 200-dən çox dildə danışılan və 300-ə yaxın etnik qrupun yaşadığı rəngarəng Jakartadakı göydələnlər çox şeydən xəbər verir. Bu araqçın İndoneziyalıların milli araqçınıdır, peç adlanır. Bunu xüsusən kişilər taxır, qadınlar bunu taxmır, qadınlar baş örtükləri taxırlar. Amma mən bunu taxdım və aldım. Neçədir bu? How much? Berapa harganya? 30,000 rupiah. Nə deyir? Endirim eləmirsən aşağı. Nə qədər? Jadi 20. 20 min rupi. 20 min rupi bizim pulla nə qədər edir? 1 manat 60 qəpik. Və bu araqçını 1 manat 60 qəpik əldə elədi. 20 min rupiya.
Bak. Bu arada bunların milli pul vahididir, rupi. Həmin araqçından bu pulun üzərindəki şəxsiyyətin də başında var. İndoneziyanın milli qəhrəmanıdır, onun şərəfinə həmin pula qoyulub bu şəklə. Menjadi yang kau mau, aku mencoba. Mütləq bax belə bir kakos alın və için. Nəinki İndoneziya, mütləq Asiya ölkələrinə gəlib bax bu meyvənin dadına baxma yeri var. Özü acıdır, amma qatlaşdırılmış süt dökəndə məxsusi dadı əmələ gəlir. Əla. Kakos içmək istəyənlər cəmi cümlətana 15 min rupi, bizim pulla isə 1 manat 20 qəpik civarında pul xərcləməli olacaq. Şəhəri gəzmək üçün turistlər daha çox bu arabalardan istifadə edirlər. Bunun da qiyməti 50 min rupi idi, bizim pulla isə 3 manatdır. Cakartaya gəlsəniz, mütləq İstiqlal məscidinə də baş çəkin. Bu İstiqlal məscidi Cənub-Şərqi Asiyanın ən böyük məscidlərindən biridir. Bu məsciddə eyni vaxtda 120 min müsəlman namaz qıla bilər. Onu da qeyd edelim ki, maraqlı məqamlardan biri də odur ki, bu məscidin memarı Xristiyan olub. İstiqlal məscidi Cənub-Şərqi Asiyanın ən böyük məscididir. 1978-ci ildə Prezident Suhartonun iştirakı ilə məscidin təntənəli açılış mərasimi keçirilib. Məsciddə eyni vaxtda 120 min müsəlman namaz qıla bilər. Məscidin adı İndoneziyanın müstəmləkəçilərdən qurtularaq dövlət müstəqilliyi qazanması ilə bağlıdır. İstiqlal ənənəvi Yavan məscidlərinə bənzəmir. Nəhəng beton, blok formasında olanın binanın üzərində 45 metr diametrə malik, 12 dairəvi sütun üzərində sferik günbəz var. Bu məscidə Cakartalılar çox böyük dəyər verir. Salam Azərbaycan. Thank you. Okay. İstiqlal muzeyi ilə üzbəyüz kafedral kilisəsi yerləşir ki, hansı ki bu kafedral kilisəsinin də tarixi çox qədimdir. Bu kilisədə də burada İndoneziyada yaşayan xristiyanlar gəlib ibadət edirlər. Qeyd edelim ki, İndoneziyanın 85% məhz müsəlmanlardır. Yerdə qalanları isə digər dinə mənsubdurlar. Əziz tamaşaçılarımız, bizim Cakartaya səfərimiz cəmi cümlətanı bir gündür. Hazırda biz indi toya gedəcəyik, hazırlaşmalıyıq. Bunların tərzinə saçımı düzəltməlidir, bunların milli qiyimini verməlilər ki, mən də giyinim, həmin toyda iştirak edeyim. Hələlik bu qədər çəkdiklərim şəhər haqqında. Təəssüflər olsun ki, zamanımız cəmi cümlətanı bir gündür. Əgər bir həftə, 3-4 gün olsaydı, biz sizin Cakartanın digər maraqlı yerlərini göstərə bilərdik. Hələlik isə toya gedirik. Artıq başlayıb, məclis davam eləyir. Oğlan qızın atasına razılaşandan sonra vəd verir ki, qızla yaxşı baxacağım. Vücut əti adət ənənəsidir ki, güllərin arasına yumurta qoyurlar və bəy bu yumurtanı sındırır ki, yəni mən qızın nəslini qəbul eləyirəm. Thank you.
başlayıb, məclis davam eləyir. Mən istəyərdim bu proseslə bağlı bizə məlumat versinlər ki, səhv eləmirəmsə bu tərəf oğlan tərəfdir, bu tərəfdə qız tərəfdir. İndi arxada hansı proses gedir? İndi bizdə olduğu kimi zaks keçirirlər və birazdan səhv eləmirəmsə Quran oxumaq mərasim başlayacaq. Hal-hazırda təqdim eləyir anasını və atasını kimlərini və hər ikinə dua eləyir. Xeyr dua verəcəklər. Bəs niyə məclisdə bəy təkcədir? Bunların İndoneziya tradisiyasına görə qadın onun rəsmi xanımı olmadığı üçün ilk başda onu görməməsi lazımdır. Onlar hal-hazırda qəbul edildikdən sonra rəsmi olaraq qəbul edildikdən sonra sonra ortaya çıxa bilər və onda əvvəlcə ata-ana razılığa gəlir hər iki tərəfin. Nikah kəsilir, ondan sonra gəlin üzə çıxır. Öz tradisiyalar. Onlarda adətdə belədir. Bu mərasimin adı nədir? Necə adlanır? Ankat nikah. Ankat nikah. Ankat nikah. İçəm qabıl. Bir də mənə diqqətimi cəlb elədi içəri keçəndə, oğlan tərəf, qız tərəf görüşəndə. Onlar oğlan boynundan gül çiçək asdılar. Bu, onun adı var o adətin, yoxsa necə? Oğlanla qız tərəfin görüşməsi. Adı Sısrahandır. Sadəcə onu ailələrini qəbul edənmək üçün bir hədiyə olaraq təqdim edirlər. Sisirəxan? Sisirəxan. Sisirəxan bu adətin adıdır. İndi hazırda orada Quran oxunur. Nikah qıyılandan sonra icazə verilir ki, gəlin məclisə gəlsin. Gəlinin sağ tərəfində bacısı, sol tərəfində qardaşı. Qardaşı yoxsa əmsi oğlu, dayısı oğlunu əvvəl eləyə bilər. Hazırda bəylə gəlin, görüşürlər. Hörmət əlaməti olaraq qız oğlanın əlini öpür, oğlan da qızın alnından öpür. Əziz tamaşaçılarımız, hazırda biz Cava toyundayıq. Oğlan qızın atasına razılaşandan sonra vəd verir ki, qızla yaxşı baxacağım. Ondan sonra gəlin zala daxil olur, bəylə görüşlər və otururlar, imzalar imzalanır, qol çəkilir ki, onlar rəsmən ər-arvad elan edildi. Cavada belə bir adət var ki, nikah kəsiləndə bəyə də, gəlinə də nikah şəhadətnaməsi verilir. Daha sonra üzüklər taxılır, daha sonra böyüklər öz xeyir dualarını, həyat təcrübələrini bəylə gəlinə məsləhət görürlər. Böyüklərin xeyir duasından sonra bəylə gəlin, ata-anaların qarşısında diz çökürlər, xeyir dua alırlar. Bax gördüyünüz kimi. Oğlanla qız böyüklərin qarşısında diz çökürlər. Əvvəlcə qız ata-anasından qarşısında diz çökür, onlardan xeyir dua alır, məsləhətlərini alır. Həmçində oğlan öz ata-anasının qarşısında diz çökür, onlardan xeyir dua alır.